Bir qrup alim müəyyənləşdirib ki, kofe ürək fəaliyyəti üçün faydalıdır, xüsusən ürək çatışmazlığı və insult riskini aradan qaldırır. Alimlər bu qənaətə müxtəlif detallar və ürək-damar sistemi arasında əlaqə tapmaq üçün apardıqları uzun müddətli araşdırmalardan sonra gəliblər. Nəticədə məlum olub ki, həftə ərzində içilən hər fincan kofe infarkt riskini 7%, insult riskini isə 8% azaldır. Digər elmi tədqiqatlarda isə məlum olub ki, kofe erkən ölüm riskini də aşağı salır. Son illərin tədqiqatları göstərir ki, kofe qaraciyərə də xeyirdir. Bu barədə Səhiyyə televiziyasında yayımlanan xüsusi xəbər buraxılışında tibb üzrə fəlsəfə doktoru Gülnarə Ağayeva danışıb. Bizim xəstələrimiz o sualı çox verir və sevindirici hal odur ki, mən bu suala həmişə müsbət cavab verirəm. Ona görə ki, son illərin tədqiqatları hətta onu sübut edib ki, kofenin qabulu qaraciyərə çox xeyirlidir. Kofe antioksidantlarla zəngin olan bir içkidir və əvvəllər əgər gipatologlar icazə vermirdilər kofeni qəbul etməyə. Son illər əksinə o həmin o tədqiqatlar çapda nəşr olunandan sonra alimlər, bütün dünyada alimlər və həkimlər qaraciyər xəstələrinə kofenin qəbulunu məhdud etmirlər. Həkim bu tədqiqatların bir neçə araşdırma mərkəzi tərəfindən aparıldığını və eyni nəticə aldığını da vurğulayıb.